Axşamınız xeyir olsun dəyərli izləyicilərimiz. Deməli, Xırdalan şəhərindəki Avapark yaşayış kompleksində 3 otağa düzəlmə, deməli, ümumi sahəsi 72 kvadratdan ibarət olan mənzilimiz satışa çıxıb. Mənzilimiz deməli 4 mərtəbəli yaşayışlı binanın 4-cü mərtəbəsində yerləşir. Sənəddə mansaj getmir. Normal mərtəbədir. Şəxsi istifadə üçün təmir olunub. Zal studiodur. Görürsünüz. Baxın, bura mənzilimizin mətbəx hissəsidir. Ev və əşyalı və əşyasız formada satılır. Mən hər iki qiymətini izah edəcəm. Görürsünüz, burada qonaq otağı dəyərli dostlarımız. Çox gözəl, zövqlə təmir olunub. Baxın, hündürlüyünə. Sonuncu mərtəbə olsa belə bir daha xatırladıram. Mansar deyil. Şəxsi istifadə üçün təmir olunub, 4 qat izolyasiya olunub. Evin görünən və görünməyən yerlərində yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bura mənzilimizin giriş hissəsidir. İstilik sistemi kombidir. Çox gözəl və zövqlə təmir olunub. Deməli, evimiz görürsünüz, əşyalıdır. Buradan keçək evimizin yataq otağına. Bütün otaqların pəncərəsi mövcuddur. Bura evimizin yataq otağıdır. Görünən əşyalar razılaşma yolu ilə qala bilər və yaxud da ki, mən sizə sonda əşyalı və əşyasız qiymətini izah edəcəm. Deməli, dəyərli izləyicilərimiz, sanitar qovşağıdır. Sanitar qovşağında da bütün aksesuarlar quraşdırılıb, hazırdır. Duş kabini burada mövcuddur. Buradan isə keçirik evimizin belə bir gözəl və səliqəli ikinci yataq otağına. Binamız bir daha xatırladıram. Xırdalanın, belə deyim, ən gözəl yerlərindən birində yerləşir. Avapark yaşayış kompleksində. Kompleksin Targov küçəsində yerləşir. Əla təmirli 3 otaqlı evdir. Buradan da keçidi var. Üzr istəyirəm, balkona. Balkonda da belə bir ağacları. Bu da panoraması da ceyran batan görürsünüz. Çox gözəl bir mənzərəsi var. Dəyərli izləyicilərimiz, dəyərli dostlarımız, deməli evimizin satış qiyməti 72 kvadratdır, 73 min manata təklif olunur, endirim var və plus 2000 manat sənədləşmə pulu ev sahibi tərəfindən ödəniləcək. Bunu nəzərə alın, təcil olaraq satılır. Sonra sizə izah edəcəyim. Bir daha otaqlara nəzər saldıq. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlaya bilərsiniz, dəyərli izləyicilərimiz. Deməli, bizim kanala abunə olub, videolarımızı bəyənməyi unutmayın. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Gecəniz xeyrə qalsın. Salamat qalın.